Çin indi xam xəyalları qapanaraq düşünür ki, İran onu müdafiə edir. Yox, İran üçün Zəngəzur dəhlizi qətiyyən önəmli deyil. İrana önəmli olan Fars körfəzi və İran, İraq, Kuveyt, Birləşmiş Ərəb Əmirlikləri olan münasibətlərdir. Zəngəzur dəhlizi məsələsində, sülh yol ayrıcı layihəsində İranın tutduğu mövqe Rusiyadan istifadə edərək, Rusiya ilə münasibətləri gərginləşdirərək, Rusiya ilə oyun oynayaraq Qərb ilə münasibətləri daha da yumşaltmaqdır və Pezeşkiyan hakimiyyətinin məqsədi budur. Paşinyanın dediyinə görə, sən demə, o layihələrdə iki tərəfli müzakirələr aparmaq istəyir. Hansı müzakirələrdən söhbət gedir? Sülh müqaviləsi imzalanmayıbsa, biz hansı layihələr müzakirə edə bilərik? Sülh müqaviləsi yoxdursa, Azərbaycan və Ermənistan elan edilməmiş müharibə şəraitindədir. Belə bir situasiyada hər hansı bir birgə əməliyyatların və ya birgə layihələrin həyata keçirilməsi bu idifiksdir, bu dilemmadır. Paşinyan bunu bilir. Sadəcə olaraq Paşinyan bizim bəzi siyasətçilərimiz kimi çox danışıb, heç nə danışmamağı bacarır. O çox danışır. Mikhail Qarbaçov kimi elə danışır və onun dedikləri tamamilə illiterasiyadır, mizantropiyadır, boş söz yığınıdır. Amma Azərbaycan da bunu bilir. Bəli, biz Ermənistanla əməkdaşlığa hazırıq günü bugün. Bəli, biz Ermənistandan ərazisindən layihələrimizin keçəcəyini istisna etmirik. Niyə də yox, ola bilər. Amma bunun üçün bəlli addımlar atılmalıdır. Sülh müqaviləsi imzalanmalıdır. Revanşizmə və şavinizmə son qoyulmalıdır. Adam yiyən psixologiyasına son qoyulmalıdır. Ermənistan başa düşməlidir ki, vaxtilə onlar mamont kababı yesələr də dünyanın ən qədim insanları deyillər, ən ağıllı insanları deyillər, ən yaxşı insanları heç deyillər və ona görə çox sadə dillə desəm, Əliqulu Qəmküsarın vaxtı ilə Füyuzat qəzetində bir məqaləsi çıxmışdı ki, ermənilərə xitabən demişdi ki, adam olun. Mən həmən başlığı indi təkrarlayıram. Elçin bəy, təşəkkür edirik.